Biz artıq 12 gündür də evliyik. Da. Məndən əvvəl həyatında kimsə olub. Boş qədəmin verişinə bir Rus qızı çıxmışdı. Deyir, mən bəxtiyarı axtarıram. Nadia. Camadın 1 milyon kişisi gəzir uçurdu. Heç kimisi biri çıxmadı bir dəmən. İstəmirdin, Rusiyyətdəşi qızlar mənim bazımdır. O bəxtiyar haranın xiyarıdır ki, doqquz qardaşın bir bacısını vurub xəstəxanalıq edib. Nadia, siz doqquz qardaşsınız. Kantovka, nə vaxta kimi mən bura gəlib gedəcəm, hə? Bugün mən Marvazının 9-cu qardaşı türmədən çıxır. Ama hələ qulaq kəsən, aynını yaxşı tanımır hələ. Mən Rusnay, dərday, Rusnay! Neyinirsən sən? Vəziyyət Rusca be. Vəziyyət Rusca. 7 martdan kinoteatrlarda. Nədir? Niyə çağırmısan məni? Hələ şikayət eləməmsiz ki məndən. Nədir ki? Eyləmişsiz ya yox? Yox. Amma eləyəcəm, hələ vaxtım olmayıb. Eləməyin. Ha, başa düşmədim. Hədə qorxu gəlirsən mənə? Yox, hədə qorxu gəlmək sizin işinizdir. Al pulubu. Nəyə baxırsınız? Götürün də, pulunuzu gətirmişəm. Kiminsə mən oğradı yapışdırmağını qəbul eləyəmərəm. Məndən sonra qaşlıqma sən ağlılmışsan. Nə fikirləşməli idim, hə? Siz elə adamsınız ki, sizə yaxşılıq eləməyə dəyməz. Götürün pulunuzu, bir də mənim qabağıma çıxmayın. Thank you.
Lap yaxşı, sevindim. Deməli, bundan sonra mən sizi hazırlaşdıracağım. Mənim dərsi burada keçəcəyik, bəlkə içəri keçəcəyik. Ay, yox, yox, əlbəttə içəridə keçəcəyik. Sadəcə biraz... Keçin, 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 səhəli qapıda qalma, keçin. Bir daha hoş gəlmişsiniz, buyurun əyləş. Belə, gəlin tanış olaq, mənim adım Murad. Mənim adım Hüseyin. Mənim də adım İlkindir. Lap yaxşı. Neçən sinif oxuyursunuz? 9. 9. Kitab var? Var. Riyaziyyat. Gör mənim nə bax bu kitabla. Yəqin yadınızdan çıxmaz da müəllim. Yo, yo, sən narahat olma. Çıxmaz. Belə uşaqlar, gəlin onu da əvvəlcə dəqiqləşdirək. Görək ki, siz nəyi bilirsiniz, nəyi bilmirsiniz. Sonra bilmədiyiniz istiqamətə güc verək. Yaxşı? Hə. 6 vurulsun, 7. Yaxşı, zarif edəyim. Deməli, vurma cədvəlini bilirsinizsə, onda biz keçək müxtəsər vurma düsturuna. Məllim, biz bura gəlmişik sizdən öyrənə, siz də bizi belə suallar verirsiniz. Yəni, mən sual verməyim düzgün deyəm, bilməliyəm ki, siz nəyi bilirsiniz, nəyi bilmirsiniz, onu dəqiqləşdirməliyəm. Sonra biz gücü verməliyik sizin bilmədiyiniz istiqamətə. Narahat olmayın, bəri başdan sizə deyirəm, əgər yaxşı hazırlaşsaz, qəbul imtihanında hamısını yazacaqsınız. Yaxşı? Başlayaq. Başlayaq. Dəftər gətirmişsiniz? Bəli. Çıxardın yazar. Sərbəst olun, dəyişin, əyninizdəkilər dəyişin, rahat olun. İndi aramızda heç kəs yoxdur. Bir addım da atma mənə! Sən kimsən? Sən kimsən, hə? Kimsən sən? Sən kimsən ki, məni mərcə qoyursan? Sən özünü nə hesab eləyirsən? Bunu Pərvizlə aramızda danışdıq. Mənlik bir şey yoxdur. Sənin hələ üzün də var? Hələ bir özünü haqq da qazandırırsan sən? Siz orada it kimi dalaşırsınız. Qazanan Aysunu alır, hə? Bu hələ sən almaq deyil axı. Səni qazanmaq üçün hər şey eləyəcəm. Bunu eləməkdə məqsəd o idi ki, birimiz aradan çəkilək. Qazanan da mən oldum. Səni də qazanacam. Çıx cəhənnəm ol burdan! Rədd ol, çıx get! Mən səndən heç bir söz verir, işitmək istəmirəm. Çıx cəhənnəm ol! Aysu! Nəsə olub? Aşın olmayıb. Narahat edir səni? Yox, o kim ki mən narahat edir? Heç olmayıb. Dəyik etsin olmayıb. Əfsanə. Nədir? Nahuqqa çıxarsan əsən yemə, hə? Təzə oyunda bu da. Nə danışırsan əsən, nə oyun? Mən bu Ceyhunla sevgili olduğu biləmək sənə. Niyə sevgilisin onunla? Bu nə sualdır, sənə nə var? Ayqı, sualıma cavab ver. Niyə sevgilisən onunla? Bəlkə qısqanırsan mənim? Qısqanacaq hal deyəmək səni bu deyək. Onda nə soğuk-soğuk tutmuşsan, hə? Mənə bədbəxtə görə deyirəm. Hesaba gəl bağlayacaq ki, Tural əfsanə sənə özün göstərmək üçün mənim yanımda idi. Tural əfsanə sənə görə eləyirdi. Mən ona görə deyirəm. Başa düşmürəm, bu nə eqodur səndə? Sözünü niyə belə vacib sayırsan? Kim sənə sən? Dünya sənə ətrafında fırlanır.
kimsə nəsə hərəkət edirsə, səni hesablayıb eləmir. Mən onu sevirəm. Hətta həyatımda olan bütün oğlanlardan daha çox sevirəm. Sənə yenə inandım. Bu dəfə aldatmaz məni dedim. Amma yenə aldandım. Aysu. Nə? Nə Aysu? Üzün var hələ də məndən danışmağa? Sən belə sevirsən? Sən sevdiyin qızı mərcə qoyub sevirsən sən? Düz deyirsən. Mən səhv elədim. Amma sən də ta əvvəldən heç düz eləmədin. Hələ bir sən özünü müdafiə edirsən. Mənim münasibətimin nə fərqi var? Hə? Sənin xarakterçizliyin üzə çıxdı. Uduzdun, hə? Hı? Uduzdun məni? Sevdiyin qızı uduzdun. Sonra da ona görə mənə yaxın gəlmirdin, hə? Öz sözümü yeməmək üçün mənə yaxın gəlmirdin, hə? Qulaq asdım. Bundan sonra nə sənə qulaq asaram, nə də sənə inanaram. Heyf, Pərviz. Çox heyf. Hara gedirsən? Hara gedirəm? Məni dostluğun oğlanın yanına getməliyəm də mənə? Bundan sonra mən də gedim Bəhruzla sevgili olum. Hı? Ulduz, Murad deyəkin, qapıya bax da. Necəsən? Yaxşı. Hey, göstə dayım gəlsin. Dünüm Zakir müəllimi riskə salmayaq da. O gələn zaman yoxlayım. Yəqin sən pişirmişsən. Mən pişirmişəm. Hiss elədim. Hardan hiss elədin? Görmüşsən sağam. Ha ha ha. Təkrar zarafatlar. Bir dənə də gül. Hoş gəlmişsiniz. Hoş gəldin dayı. Xoş gəlmiş Sakin mənim. Sən xoş gəldin Murad. Güçün öyləşin. Keç qızım. Aha.
Ha Murad, necədir? Nişanlılıq həyatında nəyi dəyişdi? Belə heç bir şey, normal, hər şey yaxşıdır. Sadəcə biraz məsuliyyət artıb. Bir də Zakir müəllim, söhbət açılmışkən sizə bir şey demək, həm də məsləhətləşmək istəyirdim. İstədim, boş vaxtım olanda abituriyent hazırlaşdırım, həm də 5-10 manatda pul qazanaq. Doğrudan həyatımdan çıxmışdım. Necə oldu? Belə də bugün 2 abituriyent gəlmişdi, ilk dərsimiz keçdi indi. Necə olacaq bilmirəm. Məsəl çətinlik var? Varsa xəbərim olsun. Yox, mənim narahat olmayın, yaxşı dər şey. Düz eləyirsən, Murad. Sən hələ cavansan, enerjin yerindədir. Hələ çox qapılar açılacaq. Xeyirli olsun. Çox sağ olun, Zakir müəllim. Bir də müəllim, bir şey deyim, mənim abituriyent hazırlaşdırmağım universitetdəki dərsimə mane olmayacaq. Bunu bəri başdan sizə söz verirəm. Mən sənə həmişə arxayın olmuşam, Murad. Ona görə işi də, qızı da sənə vermişəm. Hələlik iki abituriyentdir də. Gələcəkdə çoxalar, bəlkə də kurs açarsan. Görək, Allah kərimdir. Xoş Yaxşı hazırlamısan. Əllə qoluna sağlıq. Nuş olsun. Əybiyyə dayı. Həcə piyazı, yəri baxalım. Hamı sənin kimi istədiyi vaxt dərsə girib, istədiyi vaxt çıxmır ki. Hə, düzdür. Hamı Tural ola bilməz. Açıq, heç bu dəqiqə heç kimə Tural olmağı da arz eləmirəm. Nəysə. Eşdirəm. Niyə çağırmısan məni? Nə danışıq? Hə, dostlar. Nə verin? Sən bizə imkan ver. Belə olmur da Tural, belə olmur. Qardaş, sizin sözündən belə çıxır ki, tombik, çay gətir, amma şirniyyat gətirmək, çünki şirniyyatımız var. Belə olmur da. Rüstəm, 5 dəqiqə get də burdan. Sonra nə istəsən alacağım, get burdan. Kişi, elə alınmır, qardaş, nə salmaq lazımdır, nə salmaq lazımdır. O rəhmətli Adam Smith, Adam Smith nə deyib? Deyib, əgər geyib girmişsinizsə mağazaya, nə bilim, aptekə, təndirə, geyib ona söhbət edəcəksiniz, yox, nə salmaq lazımdır. İki dənə çay get, deyiz. Dombol, mənə kofi gətirərsən. Saxla, kofi içərsən sonra, iki dənə çay, deyiz. İki dənə çay. Cəhan. Mən bu əfsanə ilə sənə sevgili olduğunu bilirəm. Neyini siz eləyin, ha? Nə olursunuz olun, mənim heç vecmə deyil. Vecmə deyilsə, onda niyə danışırıq? Sən xeyrin üçün, sən xeyr bəm. Kəsmə sözümü. Okey, eşdirəm. Bax, Cihan müəllim. Mən elə bilirəm ki,
bu universitetdə mənim qədər əfsanəni heç kim yaxşı tanıya bilməz. Mən səni xəbərdar eləyirəm. Xəbərdarlıq? Nə xəbərdarlığı? Dedim sözümü kəsmə, deyəcəm hamısın. Bax, cığım. Sən mənim dostum deyilsən. Mənim yaxınım heç deyilsən. Qrup yoldaşımsan, bilirəm, müasir adamsan, fikirlərim biraz fərqlidir. Qız səndən istifadə eləyə bilər, istifadə ola bilərsən. Niyyəti... Tural, səndən pis danışmaq istəmirəm. Amma sən də yadından çıxartma ki, sən mənim sevgilim əfsanə haqqında danışırsan. Sevgilim. Bir də sevgilim əfsanə haqqında belə danışdığını eşitməyim. Öz işinlə məşğul ol, okey? Ooo, hər günü bazarda buradır. Nə tərsiniz, neyinirsiniz? Deyirəm, siz yaşamırsınız ha. I don't know you, I don't speak. Nənən nə tərdi? Deyirəm, ağzının danışığını bilmədin də sən. Yaşa, hə. Heç eybi yoxdur, ağzın payını verərəyim. Pay verəndən çox olsun, başı. Çox sağ ol. Bu nədir, məhdud o? Nüsrət, mən çikli yerdə otura bilmirəm. Dur təmizlə buralar, dur, dur, dur. Cəhənnəm otura, mən görüm cəmur, nə dur, həmən görüm cəmur. Rakir! Buyur. Salam uşaqlar. Əliş, salam. Hə, dozan qurdu. Sənin buradakı cəzan qutardı. Cəzan qutardı, bəs salam. Allah qapısı açıq eləsin mənim, sağ olun. Bu nədir? Bunu kim dolayıb yerə? Bunu, ne bu, səbiş? Səbi nə? Səbiş. Götürün yerdən bunu. Davay götürən, yeri! Dağ götür! Tez! Zibici qanların çox olsun başı. Qırıldım hə! İndi xatın müəllimə dərsdə sənin cəzanı verəcək. O kim deyir xatın? Hə, xatın müəllimə anlatı. Hamı dərsən. Tez! Gəl, gəl. Gedir, gedir. Nə də ağız? Deyirəm, bu cündən işsiz qalmarsan. Hələ gördünüz, zibici qıcaq etsin. Bəhruz, gerək nə işlə məşğulsan, bizdən gizlətdiyin nəyin var? Nə olub, nə vəziyyət düşünürsən? Həmşə kimi deməm. Düzəlmədin də sən. Sən neysən? Mənəm də, iyi, şükür, həmşə şişəyirlər. Şöyə şey etsin. Get, get, qaç yenə. Özümü qoru. Salam, mən kimi qarış? Gözdə yığıram səni. Həvəl, mən. Sağ ol. Bəhruz deyil o. Hə, Bəhruz, sən haradan tanıyırsan? Haradan tanıyacam, universitetdən bir yerdə oxuyuruq da. Neçə gün nəsə problemi var, kəhət adı yoxdur. Dedim, görürsən, nə olub, nə kömək eləyək. O elə məsələdir ki, nə sən, nə mən, heç kim ona kömək ola bilməz. Nə olub, nə problemi var? Xəbərin yoxdur, atasını tutublar da. Hə, onu bilirəm, xəbərin var. Nəsində tutulmuşdur? Qəqə, sən onu özündən soruşarsan da. Özündən soruşam demir də, elə bil ki, nədir, gizlədir, dinən dərdini çağırı tapaq da. İki ay bundan qabaq atası maşından qızı vurub. Yazıq qız da nişanlıymış, sözlüymüş, bədibəxt oldu. Harada vurub? Bəhruz oxuyan universitetin yanında.
Ay, brat. Bano. Valla heç nə universitetdə həyətdə oturmuşam, niyə, niyə cürəm? Görsün olsun. Yaxşı, sonra danışarıq. Hey! Yenə kimin nəyini tapmışsan? Sizə nə olub? Yenə kimsə şərləməyə gəlmişsiniz? Axırıncı dəfə sizə demişdim, axı bir də qabağıma çıxmayasınız. Arxamca niyə gəlmişsiniz, onu deyin. Mən sən arxanca gəlmişəm, yoxsa sən mənim? Mən bu universitetdə oxuyuram. Mən də şildi burada oxuyuram. Mən zarafat eləmirəm. Kim deyir mən zarafat eləyirəm? Mən də şildi bu universitetdə oxuyuram. Amma da bu qədər təsadüf olmaz da. Kaş oxumazdınız. Kaş ümumiyyətlə sizi kimi insanlar bu universitetdə oxumazdı. Uşaqlar, bugünkü dərsimiz nə idi? Nədən danışacaqdı bugün? Nüsrətin cəzasından. Hə, doğrudan, əməlmən. Nə cəza verəcəkdir? Uşaqlar, dərsi qatmayaq da. Dərs bitsin, nə istəyirsiniz cəza verin. Zəhşəz, sən döydün dünənə qədər deyən ki, dərsi mən keçim. İndi dərsi qatmayın deyirsən, hə? Məlimə, cəzanı qatmayın da. Səncə, nə cəza verəcəkdir buna? Əslində, mən Nüsrətin elədiyində pis niyyət görmürəm. Məlimə, siz bunu yaxşılamırsınız hələ. Amma elədiyi uşaqlıq idi. Ona görə də uşağa yaraşan cəza olacaq. Mənim, neyəcəksiniz? Xatkeşlərin əlmə vuracaqsınız, yoxsa kəmərlə döyəcəksiniz mənim? Yox, Nüsrət, dur lövhəni sil. Nüsrət, dur. Dur, dur. Gəxçə, gəxçə. Yeri sil, lövhəni sil. Bunun axırı yaxşı yerə getmir, ey qaqa. Gəxçə, öldü gülməkdən. Nüsrət, çikliyi görəndə onu silir, təmizləyir. Amma sən çikliyi görəndə ki, satqınlıq eysən. Kəsə. Beynimi xarab edəmə, hə? Aha, mənim, sildim. Nüsrət, uşaqvari cəzaların qutarmadı. Keç gücdə dayan. Yaxşı, yaxşı, qabulu olmayın, hə? Uha, burra, nə olub, hə? Nüsrət, yəni, mən gücdən burda. Keçə, ayaqı da qaldır, qaldır ayaqın birini, tez ol, hə? Tez ol. Yaxşı, mənim, sənsən burda. Nüsrət, eşitdin də. Ay, məlim, ayağın saldı yerə deyin də, hə? Məktəb vaxtı hamı qayıtdı, dəyişdi, bir dənə sən dəyişməmsən də, qoş üçün. Məlimə, ona cəza, bizə mükafat, onun susmağıdır. Onun səsini kəsin, bir dəfəlik sakit olaq da bizdə. Xaç edirəm, qurban mənim, bax, nə edirsiniz bir dənə o cəza verim də, qurban mənim, bax, istəyirsiniz burada eşkə kimi anqırım, çaqqal kimi uyum mənim, xaç edirəm, bax, şey kimi miyalım, miyam, miyam, it kimi mənim, buyurum, bax, mənim xaç edirəm, amma onu şey eləmi də, qurban mənim, qurban mənim. Mənim, çaqqal kimi ulasın, ulasın çaqqal kimi. Nə, kim ulasın, mən beynimi xarab edirəm. Tələsmə. Uşaqlar, məncə də Nüsrətə elə ən ağır cəza budur. Məncə elə o, ən ağır cəzaya layiqdir. Nüsrət, bugündən dərs müddətində danışmırsan. Seminar, seminarlarda da olmaz mənim. Ay, Nüsü, sən bu zəkanı dərsdə işlətsəydin. Adam olardı, baba, elə çaqqal olmazdı. Yaşşə, sən belə bomba adamsan, axı, qoysun. Yaxşı uşaqlar. Yaxşı, yaxşı uşaqlar, bəsdir, Nüsrətə bu qədər cəza veririz, bəsdir. Mənim xaç edəm, siz də dərsə başlayın, yoxsa elə prezident sizlə cəza verəcəklər. Məlimə, şəxsən Nüsrətə cəza bizim üçün səfadır. Bəli. Doğrudur. Yaxşı, səfadır. Nüsrət, keç. Keç yerinə. Əslində, vaxtdan biri bambul olur, hə? Tam şurca, su verə bilməzsin.
dəftərini götür, gəl əyləş burada. Turşun başı yerində ha? Gəl. Ay müəllim, başla dönüm, mənim bura qarşı bobim var, mən burada... Əyləş deyirəm. Mən burada əyləşəndə inciləşmə baş verir, mənim xaş edəm mən. Əyləş. Əyləş deyim. Aç dəftərini, biz. Dediklərimi bir-bir yaz. Nə yazım? Sokrat deyib ki... Sokrat deyib ki... Sokrat... Sokrat kimdir ümumiyyətlə mənə nəsə dedi? Sokrat kim bomba olandı Sokrat? Mən heç palçız dedəm, mən söz demir. Yaz tez ol. Yazıram, sən lazımdır, sən dil saxa, nə deyirlər? Bak, şuna şuna sal, yazı, Sokrat deyir, nədir? Sokrat... Vergül, vergül. Sokrat, nə deyirsən az? Deyib ki, vergül. Yaşar, işimi ağartma. Sokrat deyib ki, vergül. Sonra nə deyim mənim? O nə yadına olursun? Mən işimi üzrünə baxıyorum. Mənim, valla burca uçuram mənim, mən gelin gelin, valla mən də izləşmir bəyim. Heç nə hiss elətdirmədiniz? Yo, heç nə hiss eləmədim. İndi bizim pulumuzu ver. Pulumuzu verməsən, yoxsa gedib Murad müəllimə deyərəm ki, bizi sən göndərim sonra. Anlan, narahat olmayın. Əsas siz ağıllı olun, heç kimə də heç nə deməyin. Bu sizin. Bunda Murad müəllimə verəcəksiniz. Niyə çağırmısan bizi bura? Sən çağırmışam mən. Mən onu çağırmışam. Buradayım mən də. Nə deyirsə tez deyin. Açıq heç bilmirəm necə deyim. Düzü bir az da utanıram. Heç utanana oxşamırsan. Tez oda görək sözünü nə deyirsən. İmkan verir. Mən sən demişdim mənim pulum itib, yəni sən götürmüsən. O itməyib, mən tapdım o pulu. Bir, iki, üç. Sən öz pulunu götür. Sən nəsə məsləhət görəsən, xoşva gələn kitab var. Hansı tərs kitabları sevirsən ki? Heç sevginin zövqünü də bilmirsəniz. Əfsanə, sən yavaş başlanıram da. Amma deyim ki, tanıdıqca da daha çox sevməyə başlayıram. Mən də səni.
mama. Ha, getmişdim atan yanına. Size de salam dedi. Yo, yaxşı da şey. Şikayet falan da yoktu. Mən yaxşı deyiləm. Amma qəbul eləyə bilmirəm, ey. Eğer o zibil maşını adam kimi sürsəydim, nə o bahanı ölməzdi, nə də atam mənim yerimə türməyə düşməzdi. Bilmirəm, amma bilmirəm. Başımı bitirmişəm. Sayından və istismar şəraitindən asılı olmayaraq avtomobilinizdə yaranan istənilən nasazlığı biz aradan qaldırmağa hazırıq. Ən müasir texniki tələblərə cavab verən Bas Qaza Şousu ilə bir dalğada ol. Arazı 103.3 FM-də avtomobilindəki problemləri peşəkar ustalarımızın köməyi ilə həll et. Hər axşam saat 16-da Bas Qaza Şousunda.